konsolidasiya 2 və yaxud da daha çox şirkətin hesabatlarının birlikdə hazırlanması prosesidir. Təsəvvür edək ki, İsmailın əlində biraz vəsaiti var, şirkət açmışdı. Həm İsmail olası da bir müddət fəaliyyət göstərdi. Artıq illərdir fəaliyyət qədər mənfəətli işləyib. Sonradan İsmail deyir ki, şirkətimizi böyüdək. Direktorlar da gedir, bir il sonra gəlir deyir ki, şirkətin özünü böyütməsək də biz əlavə başqa bir şirkətə yatırım eləmişik. İsmail də deyir, əla, nə qədər yatırmışsınız? Direktorlar da deyir, 1 milyon. İsmail tez biraz şübhələnir ki, bu 1 milyon hardadır. İsmail əlası olaraq sizin menecer elədiyiniz, idarə elədiyiniz şirkətdən heç bir problemim yoxdur. Sizdən tam razıyam. O yatırdığınız şirkəti amma mən tanımıram. Olar mı ki, siz onun da hesabatını mənə təqdim eləyəsiniz? Onlar da gətirirlər, təqdim edirlər. İsmail görür ki, o şirkətin də rəqəmləri belə də qənaət bəxşdir. Pis deyil, yəni 1 milyon verməyə dəyərmiş. İsmail deyir, okey, 2 dənə hesabata baxmaq biraz mənim vaxtımı alır. Olar mı ki, bu ikisi qalsın yerində, mənə əlavə bir dənə də hesabat verəsiniz, hansı ki, o ikisinin bir yerdə cəmlənmiş forması olsun. Direktora da deyir ki, okey, əla, yaxşı fikirdir. Gəlin onda biz sizə bunları consolidate eləyə verək. Deməli, consolidation nədir uşaqlar? Consolidation, əgər bir şirkət digərinə sahibdirsə, bunların ikisinin bir yerdə hesabatının hazırlanması adlanır consolidasiya prosesi və hesabatların adı olur consolidated financial statement. Və consolidated financial statementdə balans var, P&L var, cash flow var, change in equity var, sonra disclosure notlarımız var. Yəni, normal hesabatın hazırlanma prosesi gedir. Yəni, İsmail LLC də öz hesabatını hazırlayır. Deyək ki, aldığı şirkətin adı da K LLC idi. İsmail LLC-nin də hesabatları hazırlanır. K LLC-nin də hesabatları hazırlanır. Bunlar qalır yerində, bunlara heç bir dəyişiklik eləmədən. Əlavə bir dənə, üçüncü, bunların ikisini birləşdiyi bir dənə hesabat hazırlayırıq. Bax, həmin hesabat adlanır Consolidated Financial Statements. Ordinary Share-da ownership var, amma preference-də yoxdur. Əgər biz şirkət olaraq o səhmlərimizi kiməsə satırıqsa, ordinary share-lərimizi satdığımız şəxslər şirkətin sahibləridirlər. Həmin o şirkətin sahiblərinin biznesdə qərar vermə hüququ. Təsəvvür edək ki, şirkətin 100% səhmi gəlir İsmaildadırsa, İsmail o şirkətdə bütün qərar vermələrdə 100% səhmi sahib. Əgər biz konsolidasiya prosesinin kimlərə tətbiq olunacağını öyrənmək istəyiriksə, ondan ötürü ownership prosentlərə baxmalıyıq. Əgər İsmail LLC, K LLC-nin 0 və 20% aralığında Ordinary Voting Share-nə sahibdirsə, onda K LLC-nin adı adlandırılacaq Simple Trade Investment, sadəcə investisiya. Sonra, əgər bu yatırım, yəni Ordinary Voting Share 21 və 50% aralığındadırsa, o zaman K LLC-nin adı olur Associate və 51-100% aralığındadırsa, olur Subsidiary. Və bu case-də İsmail LLC-nin adı olur Parent. Parent ana şirkət deməkdir, Subsidiary törəmə şirkət deməkdir. Və konsolidasiya aparılması üçün ən azı bir dənə subsidiary lazımdır. Yəni subsidiary yoxdursa, konsolidasiyada prosesi yoxdur. Yəni bu ikisi üçün konsolidasiya prosesi aparmalıdır. Əgər bir şirkətin 0 və 20% aralığında səhmləri bizdədirsə, onda həmin şirkət bizim üçün olur simple trade investment və bunun üçün xüsusi bir prosesimiz yoxdur. Sadəcə balansda göstərəcəyik. Əgər şirkətin 21-50% səhmi bizdədirsə, onda həmin şirkətin adı olur associate və onun üçün equity metodundan istifadə edəcəyik. Əgər bir şirkətin 51-100% aralığında səhm bizdədirsə, onda həmin şirkətin adı olur subsidiary və subsidiary varsa biz consolidation hazırlaya bilərik. 2 dənə şirkət varsa, onlardan biri digərinin subsidiary-sə, artıq qrup formalaşır. Parent, hansı ki, səhmə sahib olan tərəf, usually controls the subsidiary by owning most shares company. Biz burada yazdığımız faiz porsiyaları bəzən bizim üçün key figure olmaya bilir. Testin şərtində deyir ki, bax mən bu şərti verməmişəm sənə. Demirəm ki 51% səhmi var. Amma deyirəm ki, K şirkəti menecerləyən adamların ondan 8-i İsmail LLC tərəfindən təyin olunub. Həmin göstərici belə, yəni 45% səhmimiz olsa belə, direktorların çoxunun İsmail LLC tərəfindən təyin olunması kontrol göstəricisi sayıldığından, həmin şirkət də 45% səhmi ordinary voting share olmasına baxmayaraq subsidiary sayılır və onun üçün də consolidation prosesi aparıla bilər. Əgər faizimiz daha aşağıdırsa, amma bizə əlavə bir indikator verir ki, kontrolunuz var. Çünki şirkətin direktorlarından daha onu siz təyin edin. Direktorları siz təyin edə bilirsinizsə və yaxud da onları istədiyiniz vaxt remove edə bilirsinizsə, deməli söz sahibi orada sizsiz. Bu kontrolun göstəricisi olduğundan həmin situasiyada subsidiary olduğuna, yəni konsolidasiya prosesinin aparılmasına şərait yaradır.